Nə çəkişim, nədir? Erməni zadlarla gəlsin də bir. Tankınız topunuz sana. Tankınız topunuz sana be. O çürüsün demir. Səsli çək, səsli, səsli qoy. Çək. Qaz ölməz, qorma. Qorma. Qobları çəkin belə. Utuba qoyacağım, promoş. Ermənistanın vətəndaşını qeyb alacağım. Qorma, qorma. Yox, yox, yox. Yox. Gedəmikin, qorma. Qormaz, qormaz, yəni qorma. Qorma! Bax, bu da bizim Azərbaycanın polisləridir. Gəlib, uçurum. Polis sənə nə qay? Nəsin, deyib, Əgey verməninə doğru Qarabağ alsanız. Hay, ay, gəlir, kür, qanım, üç növmə. Gəl, qanım, nərcə edəcəm, qanımla. Ay, ay, ay! Çıxır, çıxır, çıxır. Qanımla, bura nə istəyir məndən, nədir, nə qalıb edəcəm? Yox, az, yox, az onu. Öyəməz, qov, bari səfər yerində. Heç, çəkirəm, heç, çəkirəm. Kirək, kirək, olmaz, kirək. Yaz kirə, anam kirə. Kirə, kirə, heç olmaz. Heç kirə, kirə. Ablara su ver biraz. Kirə. Şərəfə, şərəfə. Promo ütüba qoyacaq. Hə, nə qoyacaq? Ütüba qoyacaq, maraq. Yaxşı, nəydən artı, kimdən artı? Nəydən artı? Qanunusu bəri bax. Şey, Ramiz qanunla, deyiləmi? O ayrı söhbət. O nətər, o ayrı söhbət, o qazanda bəri pul soruyur, pul basır. Hər kəs özünə cavab edir, gedin oradan başlanır. Nə imkanlıyı gelsin, eləsin də, kasıva hökumət var, variyə yox, deyiləmi? Yox, yaxşı, kasıva hökumət var, variyə yoxdur. Göstəriş bir gelir, onu da sökür. Ay. Mənim də adımı da, familiyamı da qoyduyum sənə, Xankiyeva Şəfiqa İsmail qızı. Bunu yoldaşım şikayət eləmir, mən eləyirəm. Bu məhkəmə qərar çıxarmır. Bax, gördüyünüz o videoda gəlib tökülüblər, damı çürdüblər. Plus da mənim yoldaşım da uşaqların qabağında özünü doğruyub. Ona görə də, bax, belə bir qəziyyə başa gəlib. Bu da mühis torpağıdır. Yoldaşıma qoyu icazə vermirəm mən, nə sözlə danışmağa, nə izahat verməyə, nə heç nə icazə vermirəm. Ona görə ki, Qazaqda bir uşağı apardılar, 45 dəqiqəyə öldürdülər. Mən qadın xeyləqəyəm, nüvamindən də az yaşlı uşağım var, mənə heç neyləməyəcəklər. Yoldaşım yazıqdır. Ona bir şey olandan sonra mən nə qarəcəm? Onun dərindən onu qoymuram heç nə verməyə. Hələ mənim adımla, istəyirsən familiyəmi deyim, mənim adımla həyat yoldaşımın bax, belə başına belə bir iş gətirir. Bu mühis torpağıdır. Bunların torpaqları yoxdur. Anada elə bir dədələrinə bunlara pay torpağı vermiblər də. Bu kimsə məhəllə tikiri özünə. Bax, belə torpaq verilmib bunlara. 5 qardaşdılar. 5 qardaş da mühis torpağını böyük qardaşına veriblər ki, ged orada balaları saxla. Bunların hamısı da evlidir. 8 sot yerdə 2 dənə də damları var. Bunların hamısı evli nə tər qalsınlar. Dədə yazsın orada, bunları ailəsinə mi yazsın orada, qardaşları mı yazsın? Bax, bunların yerləri yoxdur. 8 sot torpaqları var, qoy mən deyimsə. Plus da, bunu veriblər bu mühüs torpağın buna. Deyirə qardaş, əh, becər,
heyvan saxla, nə alsan qar dolandana özün. Bu yazıqda 8 ildir bax orada ailəsini götürüb, orada dolanırıq. Heyvanımızı, heyvan bir yardısa 2014-cü ildə elə bir bizim 72 dənə qoyunumuzu oğurladılar. Bax, məhkəmə könül, Şirzad müəllim, qoğların rəisi kim idi, tam bilmirəm, yalan deyərəm. Bax, o, elə bir aralarında bu 74 qoyunu yedilər bunlar. Bu qoyun batdı, dedim, eybi yoxdur, geyib dalaşma, tutarlar, lazımdır. Elə oldu, qohum əqrəbənin qızıllarını yığdım, bax, bir dəqiqə hal-hazırda bayında da qohum əqrəbənin qızılları durur, bax, ayın 4-ü günü bank atlatacağım. Qohum əqrəbənin qızıllarını yığdım, dedim, neyin üstü qalıb orada lazımdır, verin. Kimsə qabağında sınmayaq, gəlin heyvan alaq tökə görə, balalarımıza bir gün ağlayaq. Həmən getdim, bayından pul götürdüm, gəldim, yenə heyvan aldım, həmən heyvanları yenə satdım. Yoldaşım çıxdı, Rusiyyətə gidəsi oldu. Orada dedim ki, xırda heyvanda uğurlayıb aparacaqlar. Xırda heyvanı satdım, təzən iri heyvan aldım, qoydum ki, xırda heyvana otaran yoxdur, kim otaracaq? Mən otarasılıyorum uşağına, yoldaşım da xəstəd otarasılıyor. İri heyvan aldım, dedim, indi iri heyvana dam çitirəm, bax, onun üstündə, ay qardaş, qırğındır, deyir, ola bilməz, torpaqlar satılmalıdır, cəmaat nətər sözdə elə. Get, harada yaşayırsan, yaşa, özvə bir gün ağla. Harada yaşasın, geyib Ermənistandan mı yardım istəsin, Türkiyədən mi yardım istəsin, Rusiyadan mı yardım istəsin, bu Azərbaycan vətəndaşıdır, Azərbaycanda da bu adam yaşamalıdır. Elin obasını kimsə niyə atıb gedməlidir? Bunun qardaşlarının da hamısı əsiyyərliqdə olub, o 8 sotu mu qormağa gidiblər? Millətimiz əyək altındadır. Bunun da heç hörmətli prezidentimizin xəbəri yoxdur bununla. Bunu deyən onun böyründə başındakilər də, o yazığın heç nədən xəbəri yoxdur. Pilus da, qabaqlarım sovetin vaxtında torpağın içində döyürdülər, qamçılayırdılar adamı. İndi xalçanın içində qamçılayırlar, müasirləşmiş ona görə. Ona görə onu qoymuram ifadə verməyə. Nə lazımdır demişəm, özüm eləyəcəm. Qoymayacağım qanun yerdə qalmağa, özüm eləyəcəm. Yoxdur. Sökün də, biz də oradan başlayın. Biz sökən nə ölük? Biz... Tahir. Ha? Onu ne giriştirəm, hə? Giriştirəm. Sən onu bilirsən, ki onun üstü adama cinayət iş açılır. Şeyi öndərək, Ermənistanı öndərək. Nəyə çəkisin? Qanun sökün təliyisiniz ona görə.